Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye, Amerika istehsalı olan tayyaraları uçuran Rusya avia şirketleri için havalimanlarını bağlanacağı ile bağlı haberdarlık edip, Uhi24.com haber verir ki, Türkiye'nin en büyük yerüstü əməliyyat operatoru Havaş qeyd edir ki, qərar ABŞ Ticaret Nazirliyinin Sanayi ve Təhlükəsizlik Bürosunun təzqi ilə kabul edilib. Bu təyyarələrin xaricdə yanacaq doldurulması, texniki xidməti ve təmirin qadağan edən məhdudiyyətlərə görə Havaş Rusiya aviya şirkətlərinə Türkiyəyə yalnız 25%-dən az Amerika istehsalı olan hissələri olan təyyarələrlə uçmağı tövsiyə edib.